dostlar və dəyərli izləyicilər, sizə bir proqramı təqdim edirəm. Ümumiyyətlə, ingilis dilində başlayan bütün tələbələrə bu proqramı məsləhət edirəm. Çünki bu proqram vasitəsilə siz demək olar ki, rahat mətnlər tapa biləcəksiniz. Yəni, müxtəlif levelda, müxtəlif formatda, müxtəlif mövzuda və üzərinə vuracaqsınız burada yüklənmə verəcək və yüklənmənin dilində hal-hazırda görürsünüz. Burada yavaş-yavaş yüklənir. Yüklənsin. Hazır 4 saniyə gözləyək. Və yükləndikdən sonra nə edəcək? Başlayacaq. Bunları həm səs yazmalı şəkildə, səsli şəkildə bizə təqdim edəcək, həmçində yazılı şəkildə təqdim edəcək yəni. Həm də sonda 7 və 10 arası test sayı verir bizə, hansı ki bu testlər vasitəsilə baxın. Burada dinləmədir 10 dəqiqə 26 saniyədir, burada isə ümumi olaraq mətndir. Və daha sonra isə qutarandan sonra necə deyim, bizə ümumi testlər verir. Biz burada testləri vururuq və 5-10 arası testlər verir və bunları işləyirik. Proqramı yükləyin, ekranda da gördüyünüz rahat şəkildə istifadə edə bilərsiniz.